Bildiyiniz kimi, həqiqətən də Rusiya-Ukrayna arasında gərginlik, müharibə hələ də davam edir. Ümumiyyətlə 3 ildən artıqdır ki, yekun nəticəyə varılmayıb. Təbii ki, biz bütün bunların hamısını indi birazdan müzakirə edəcəyik. Oradakı vəziyyəti, eyni zamanda üçüncü ölkələrin bu məsələyə qarışmasına baxmayaraq, hələ də belə deyək ki, danışıqların aparılmasına baxmayaraq, müxtəlif ölkələrdə biz bilirik ki, danışıqlar keçirilir. Bütün bunlara baxmayaraq, hələ ki, ortaq bir nöqtəyə gəlinmir. Bu barədə bizə indi bağlanacağıq qonağımıza. Deməli, siyasi şərhçi Məhəmməd Əsədullazadə bu barədə bizə ətraflı məlumat verəcək. Əgər hazırdırsa, başlayaq. Salam Məhəmməd müəllim, eşidirsinizmi bizi? Hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Məhəmməd müəllim, Rusiya-Ukrayna cəbhəsində qeyd etdiyimiz kimi vəziyyət günü-gündən demək ki, daha çox ağırlaşır. Hər gün ölüm, itim və s. Bu qədər danışıqlar fonunda niyə də hələ də bir ortaq məxrəcə gələ bilməyiblər? Təbii ki, Rusiya-Ukrayna müharibəsində ortaq məxrəcə gəlinməməsinin əsas səbəbi ondan ibarətdir ki, Rusiya qərbə qarşı ekstensial müharibə aparır və Rusiyanın da əsas strateji məqsədi fövqəldövlət statusu almaqdır. Bəs həmçinin Ukraynanı tamamilə işğal etmək və yaxud Ukrayna böhranı ilə bağlı Rusiyanın şərtlərini qərb qəbul etməlidir. Qərb də təbii ki, qəbul etmir. Ona görə də diplomatik danışıqlarda hər hansı bir müsbət irəliləyiş olmur və tərəflər yalnız sahədə demək olar ki, öz mövqelərini aydınlaşdırmağa üstünlük verirlər. Baxın, Ankorikdə, Alyaskada Donald Trumpla Vladimir Putin arasında keçirilən görüşlər nəticəsi oldu. Çünki Vladimir Putin həmin vaxt, həmin görüşlərdə Ukraynanın 5 regionunu tələb edirdi. Amma təbii ki, bu Avropa liderlərinin həmçinin NATO'nun da, Amerikanın da narazı saldı. Çünki Rusiyanın da qeyd etdiyim kimi əsas məqsədi məhz Avropanın, NATO'nun 1997-ci il şərq sərhədlərindən geri çəkilməsi, 1997-ci il sərhədlərinə qayıtması, Rusiyanın öz təsir dairəsinin qərb tərəfindən tanınması, NATO'nun şərqə və keçmiş postsovet məkanına genişləndirilməməsi, həmçinin keçmiş postsovet məkanının şərqi Avropanı Rusiyanın nəzarətinə verilməsi tələbidir. Ona görə də bu danışıqlar baş tutmur. Budapeşt, Volodimir Zelenskinin bilirsiniz ki, ötən həftə Ağyevə səfərində bir neçə saat əvvəl Vladimir Putin Zelenskini qabaqladı və Donald Trump'a öz təklifini verdi. Bu təklif təbii ki, Alyaskada keçirilən təklifdən fərqli olaraq bir regionu, xüsusilə Donbası Donald Trump'a təqdim etdi. Yəni, əgər Donbasın tamamilə inzibati sərhədlərini Rusiya verirlərsə, Rusiya atəşkəsə gedəcək. Donald Trump bununla razılaşsa da, amma Volodimir Zelenskinin də təklif var idi. Ortada indiki təmas xətti boyunca atəşkəs təmin olunur və danışıqlar aparılır. Rusiya da buna getmədi. Təbii ki, Donald Trump çalışdı ki, Donbasla bağlı Volodimir Zelenskiyə Ukrayna təzyiq etsin, amma göründüyü kimi NATO və Avropa ölkələrinin qəti mövqeyi, həmçinin Ukrayna prezidentinin beynəlxalq hüquqdan çıxış etməsi və qətiyyətli prinsipial mövqeyi nəticəsində Amerika Birləşmiş Ştatları da bu mövqeyindən geri çəkilir. Çünki Donbasın Rusiya verilməsi yenə də Amerika Birləşmiş Ştatlarının qərbin Rusiya qarşısında məğlubiyyəti deməkdir. Rusiya müəyyən dərəcədə artıq fövqəldövlət olması deməkdir. Rusiya Donbası götürəcəksə növbəti mərhələdə bir Baltika və Cənubi Qafqaza səyahət edə bilərdir. Ona görə də planlaşdırılan Budapeşt görüşü də keçirilmədən demək olar ki, fiyasko edildi. Hətta Rusiya Xarici İşlər Naziri Sergey Lavrovla ABŞ-ın dövlət katibi Rubio arasının gözlənilən görüşü də baş tutmadı. Çünki Rusiya konkret olaraq Ukraynadan ərazi qoparmaq istəyir. Bu ərazinin də qoparılması təbii ki, qərbin hərbi, siyasi, psixoloji cəhətdən Rusiya qarşısında məğlubiyyəti deməkdir. Artıq Avropa ölkələr də bilirsiniz, o 7 bənddən ibarət artıq plan hazırlanıb. Donald Trump da bunu qəbul edir və bu plan ondan ibarətdir ki, bu münaqişədə Rusiya hər hansı bir torpaq ərazi güzəşti gedilməyəcək.
Yəni burada Rusiya kifayət qədər mövqeyi artıq zəifləyir. Qərb kifayət qədər mövqeyi güclənib. Rusiyanın istədiyi torpaqdır, ərazidir. Buna Qərb getməyəcəksə, ona görə də diplomatik danışıqlarda hər hansı bir nəticə olmayacaq. Mütləq şəkildə bir tərəf kapitulyasiyaya məğlub olmalıdır. Bir məsələni qeyd edim ki, Alyaska görüşü ərəfəsində yayda bəli, Rusiya mövqeyi kifayət qədər cəbhə xəttində də güclü idi və Rusiya 5 regionunu tələb edirdi. Artıq Alyaska görüşündən Donald Trump məyus olduqdan sonra, telefon danışıqlarından Putinə keçiləndən sonra ümidsiz oldu. Ukraynaya hərbi yardımlar artırıldı. Artıq qeyd edir ki, Tomahawk raketləri də Ukraynaya veriləcək. Bundan sonra Rusiya prezidenti də narahatlıqlarını dilə gətirdi. Həmçinin Ukraynanın həm cəbhə xəttində, həmçinin Rusiyanın kritik enerji infrastrukturuna, neft emalı zavodlarına vurduğu zərbələrdə təbii ki, Rusiya fakt qarşısına qoydu. Məhz Qərbin də əsas məqsəd bu idi ki, ilin axırına kimi Rusiya prezidentini güzəştə getməklə danışıqlar masasına əyləşdirməkdir. Yəni, Ukrayna müəyyən taktik üstünlüklər əldə elədi. Rusiya irəliyə bilmir hazır cəbhə xəttində. Bəs Rusiya 5 regiondan artıq bir regionla kifayətləndi. İndi də mən düşünürəm ki, diplomatik danışıqları yox, Ukrayna Tomahawk raketləri və digər balistik raketlər verilərsə, məhz Rusiya tamamilə əlavə şərtlərlə, məsələn, Qərbi şərti ilə razılaşa bilər. İndiki təmas xətti boyunca atəşkəs olunsun və danışıqlar başlanılsın. Mən düşünürəm ki, artıq Qərbin də üstünlük verdiyi bu strategiyadır. Ukrayna tamamilə dəstəklənir, Ukraynaya bütün silah növləri verilir və Rusiyanın fakt qarşısına qoyurlar. Artıq bilirsiniz ki, NATO'nun baş yardımcısı Rutte Amerika Birləşmiş Ştatlarına səfər etdi. Rutte NATO'nun baş katibi elan etdi ki, bizim resurslarımız Rusiyadan 20 dəfə böyükdür. Yəni, bu deməkdir ki, Qərb bu müharibədə maraqlıdır və Rusiyanın uduzmasında, məğlub olmasını özünün strateji xətti seçir. Məhz ötən gündə 17 bərlik Avropa ölkələrinin qəbul etdiyi plan da ondan ibarətdir ki, Qərb alyansı Rusiya qarşısında məğlub ola bilməz. Aydındır. Məhəmməd müəllim, bir məsələni də soruşmaq istəyirəm. Ümumiyyətlə, bu məsələ əslində bir çox ekspertlər, elə yerli ekspertlər də, beynəlxalq ekspertlər də qeyd edirlər ki, əslində bu Rusiya və Avropa İttifaqının müharibəsidir. Bəs bu müharibə, ümumiyyətlə bu proseslərin bu qədər uzanması kimə sərf edir? Bu, mən düşünmürəm ki, bu təkcə Avropa İttifaqına Rusiya mübarizəsidir. Rusiya ilk növbədə tələbi nə idi? Ukrayna NATO-ya qəbul edilməməlidir. NATO'da kimdir əsas moderator? Amerika Birləşmiş Ştatlarıdır. Ümumiyyətlə, Avropa İttifaqı Ukrayna müharibəsinə kimi, son illərə kimi demək olar ki, Avropa İttifaqının hərbi gücü yox idi ki, Avropa İttifaqı yalnız sosial-iqtisadi inkişafa öz milyardlarla vəsaitini xərcləmişdi. Avropanın təhlükəsizliyi və müdafiəsini Amerika Birləşmiş Ştatlarının üzərinə götürmüşdü. İndi Trump'ın təzyiqlərindən sonra Avropa İttifaqı özü indi öz iqtisadiyyatını hərbi reysə keçirir, milyardlarla artıq vəsait yatırırlar müdafiə sənayesinə, Ukrayna ilə birgə hərbi müəssisələr qururlar. Həmçinin Avropa Amerikadan puluna silahlar alıb Ukraynaya verirlər. Yəni deməyəm budur ki, bu Avropa-Rusiya müharibəsidir. Bu ABŞ və Rusiya müharibəsidir. Tərəflər Ukraynada toqquşublar. Çünki Avropanın Rusiya ilə müharibə edəcək gücdə deyil. Həmçinin Avropanın da təhlükəsizliyini Amerika Birləşmiş Ştatları indiyə kimi də təmin etməkdədir. Ona görə də bu yanaşmanı qəbul etmirəm. İndi danışıqlar kimin arasında gedir? Yenə də Amerika Birləşmiş Ştatları və Rusiya arasında aparılır, danışıqlar dayanır. Əgər Amerika Birləşmiş Ştatları Avropadan, Ukraynadan tamamilə dəstəyi geri çəksə, bu Rusiyanın elə
Ukraynanın işğal etməsi, Avropanın şərqini götürməsi, Avropa və Qərbi Avropanı öz nəzarətində, öz siyasi, psixoloji, hərbi təzyiqində saxlaması deməkdir. Avropasız da Amerika Birləşmiş Ştatları fövqəladə dövlət ola bilməz. ABŞ-ın da fövqəladə dövlət olması bir imperiya siyasəti həyata keçirməsi məhz onun müttəfiqlərinin olmasından irəli gəlir. Və Avropa İttifaqı da uzun illərdir ki, Amerika Birləşmiş Ştatları ilə müttəfiqlər, eyni alyansdadırlar və bu proses də belə davam edir. Ona görə də bu müharibədə Avropa İttifaqı bundan sonra Rusiya ilə bəli konfliktdə girəcək bir hərbi imkanları inkişaf etdirmək planını həyata keçirir. Əgər Amerika Birləşmiş Ştatları geri çəkilərsə, Avropa da özünü qorumalıdır. Ona görə də artıq Avropa ölkələri, xüsusilə Almaniya öz həm hərbi dəniz qüvvələrini, həm quru qoşunlarını və raket artilleriya batareyalarını gücləndirir, hərbi aviasiyasını gücləndirir. Demək olar ki, Rusiya ilə mümkün gələcək perspektivdə mümkün qarşı durmaya hazırlıq həyata keçirir. Bu günlər bir sürətlə Almaniyanın militari siyasət həyata keçirdiyini görür. Hərbiləşdirilməsi, yəni 2-ci Dünya müharibəsindən sonra, yəni bu Avropada non-eksdir. Yəni Almaniya kifayət qədər hərbi cəhətdən güclənir və bu kimin xidmətli təbii ki, dırnaqarası Putinin Avropa qərbə qarşı həyata keçirdiyi bu hərbi siyasətin nəticəsidir. Həmçinin Böyük Britaniyada, Fransada güclənir, öz hərbi müdafiə xərclərini artırırlar. Bu günləri Polşa kifayət qədər quru qoşunlarına və güclü hərbi sənayeyə malikdir. Yəni dediyim kimi Avropa ölkələri sabahları Amerika Birləşmiş Ştatları əgər Ukraynaya və yaxud Avropa təhlükəsinə kənar çəkilərsə, artıq Avropa ölkələri buna hazır olacaqlar. Çünki Donald Trump da dəfələrlə qeyd edib ki, artıq Avropa ölkələri öz fəaliyyətlərini, öz təhlükəsizliklərini özləri təmin etməlidir və Amerika Birləşmiş Ştatlarına ümidli olmamalıdır. Yəni, biz fikir verək ki, dünya siyasi nizamı qurulur və bu yeni siyasi nizamda artıq Avropa İttifaqı rifah şəklində deyil, öz təhlükəsizliyini Amerika bunları keçirməlidir və bunlar sosial rifah içində olmalıdır. Donald Trump da məsələn bu ölkələrin deyir ki, artıq öz təhlükəsizliyinizi özünüz təmin edirsiniz. Mən onu düşünürəm ki, bundan sonra Avropa ölkələri öz iqtisadiyyatı ilə də yanaşı öz hərbi qüdrətini də inkişaf etdirəcək və Rusiyanın mümkün hərbi təhdid və təxribatlarına hazır olacaqlar. Biz artıq Almaniyada bir bölgədə yeni hərbi bazalar yaradır və bu proses də davamlı sürətdə inkişaf etməkdir. Aydın oldu. Çox sağ olun, təşəkkür edirəm fikirləriniz üçün. Qeyd edim ki, Rusiya-Ukrayna arasındakı hazırki vəziyyəti siyasi şərhçi Məhəmməd Əsədullahzadə ilə müzakirə etdik.